Azerbaycan sərhədlərini müəyyən etməcə, suverenliyini bərpa eləməcə heç bir bəhaniyə əl atmamalıdır və bəhaniyə de ihtiyacımız yoxdur. Ay orada Rusya ilə Ukrayna savaşı, fürsət. Bizə laf Rus savaşı Rusiyada əvvəlkilərdən qat-qat güclüdür. Bəyəm biz Qarabağı verəcəyik Rusların ixtiyarına. Ona görə də Qarabağ məsələsini Ukrayna-Rusiya müharibəsi ilə əlaqələndirmək düz deyil. Qarabağ üzərində Azərbaycan suveren hüquqlarını bərpa eləmək Azərbaycan dövləti müstəsna hüququdur. Və Azərbaycan hökuməti bunu indi Rusiya ilə danışıb güya Ruslar bu həll edəcək. Ancaq bu görsənən odur ki, Ukraynaya bu cür müharibə eləyən bir dövlət sürməramlı adı altında gəlib Xankəndində fəaliyyət göstərməz gülüşdür. Dünyada siz heç kəsi inandıra bilməzsiniz ki, bu Ruslar sürməramlı missiya yönetirlər. Ona görə də Azərbaycan özü öz gücü ilə Xankəndindəki o qeyri-qanuni silahlı qüvvələri neytrallaşdırmalıdır. Bunu da uzatmağa ehtiyac yoxdur. Laf Rus qoşunları orada qalsın. Biz ermənilərlə vuruşmuruq ki, biz sadəcə olaraq ərazimizdəki qeyri-qanuni silahlı dəstələri silahsızlaşdırırıq. Bugün Rusiya Ukraynadan tələb edir ki, silahsızlaşsın. Başqa bir dövlətdən. Biz isə öz ərazimizdəki bir cinayətkar qruptan silahları yığmaq üçün Rusiyadakı hadisələrə niyə baxmalıyıq? Ona görə də Azərbaycan Qarabağla bağlı çox ciddi radikal addımlar atmalıdır. Təbii ki, bu addımları atarkən qardaş Türkiyə ilə məsləhətləşməliyik. Çünki Türkiyə bizim hərbi qarantorumuz kimi çıxış edir və Türkiyə ilə birlikdə bu problemi qısa müddətdə həll etmək lazımdır. Burada Rus qoşunların çıxıb getməsini gözləmək lazım deyil. Burada Rusiyanın apardığı oyuna fikir vermək lazım deyil. Azərbaycan bir suveren dövlət kimi, suveren ərazisində dövlətçilik addımlarını atmalıdır. Tutaq ki, biz burada Ruslar burada hərbi münaqişənin qarşısını almaq üçün. Tutaq ki, iqtisadi layihənin həyata keçirilməsini soruşan layihələr nədir ki, bunun Ruslara nə aid edir? Amma Azərbaycan hökuməti bundan heç bir eləmir. Təəccüblü burasındadır. Ona görə də düşünürəm ki, bu sülhməramlı qüvvələrin missiyası kifayət qədər sərhədlərə aydın şəkildə müəyyən edilməlidir. Azərbaycan dövləti Xankəndi iqtisadi zonasında dövlət kimi digər işləri Ruslardan asılı olmayaraq görməlidir.